uşaqlar, bu videoda 7-ci sinif riyaziyyat dərsliyi kitabından səhifə 42 və 43-ün izahını verəcəm. Deməli, biz artıq 1-ci fəsli yekunlaşdırmışıq. 2-ci fəsildə natural üstü qüvvət üçbucaqların konkretliyindən danışacağıq. İlk mövzumuz natural üstü qüvvətdir. Nədir natural üstü qüvvət? Hər biri A-ya bərabər olan N sayda vuruğun hasilinə A ədədin N-ci natural üstü qüvvəti deyilir. Və A üstü N. Bax, bu şəkildə yazılır. Oxunuşu da elə belədir ki, A üstü N. Və yaxud da A-nın N-ci dərəcədən qüvvəti. Burada uşaqlar, bu nə deməkdir? Yəni, A ədədinin N sayda bir-birinə vurulması. Bu bərabərdir. A ədədinin N sayda bir-birinə hasili deməkdir. Burada A-ya qüvvətin əsası, N-ə isə dərəcəsi deyilir. Bir nümunə göstərək. Məsələn, 2 üstündə 4. Bu bərabərdir. 2 vurulsun, 2 vurulsun, 2 vurulsun, 2. 4 dənə 2-nin hasili. Bu da bərabərdir 16-ya. Məsələn, 3-ün kubu. 3-ün 3 dəfə bir-birinə, yəni öz-özünə vurulmasıdır. Bu da bərabərdir 27-yə. Belə. Deməli, daha sonra burada A üstündə 1 elə A-ya bərabərdir. Yəni, hər hansı bir ədədin bir üstlü qüvvəti elə özünə bərabərdir. Məsələn, 2 üstü 1, 2-yə bərabərdir. 3 üstü 1, 3-ə bərabərdir və s. Üstü qüvvət 0 olduqda isə, yəni bu da 1-ə bərabərdir. Yəni, bütün ədədlərin qüvvəti 0 olarsa, həmin ədəd 1-ə bərabər olur. Məsələn, 3 üstü 0 da 1-ə bərabərdir. 2 üstü 0 da 1-ə bərabərdir. 4 üstü 0 da 1-ə bərabərdir. Yəni, istənilən ədədin 0 üstü qüvvəti 1-ə bərabərdir. Gəlin, indi mövzunu oxuyaq. Mövzunu oxuyaq və görək mövzunun içərisində nələr var. Onları bir-bir izah edək. Fəaliyyət bölməsində nə deyir? Deyir tərəfi 4 uzunluq vahidi olan kvadrat çəkin. Bax, burada çəkiblər elə. Bu kvadratı tərəfi bir vahid uzunluqlu, bir uzunluq vahidi olan kvadratlar ayırıb. Bax, elə ayırıblar. Alınmış eyni kvadratların sayını müəyyən edin. Kvadratın sayısını tapın. Uşaqlar, burada alınmış eyni kvadratların sayı. 4 dənə, bax, belə aşağıya doğru kvadrat var. 4 dənə də sağa doğru kvadrat var. Buradakı cəmi kvadratları tapmaq üçün biz nə edirdik? 4-ü 4-ə vururduq, olurdu 16. Deməli, 16 dənə kvadrat var burada. Bir də kvadratın sahəsini tapın deyir. Kvadratın sahəsi bilirik ki, A kvadratı üstü ilə hesablanır. Tərəf də 4 olduğuna görə 4-ün kvadratı bərabərdir 16-ya. Belə, sonra 4-cünə nə deyir? Deyir, tili 4 uzunluq vahidi olan kub çəkin. İndi kuba baxırıq. Kuba baxırıq, bax buna. Tili 4 uzunluq vahididir, 4 cm-dir. Yəni, tilinin uzunluğu hər tərəf, bax, belə 4-dür uzunluğu. Bu kubu tili 1 uzunluq vahidi olan kublara ayırın. Bax, elə burada ayırıb, görsünüz, hamısını kublara ayırıbdır. 4 dənə kuba alınıb, deməli. Həm belə 4 dənə kuba alınıb, həm belə 4 dənə kuba alınıb. Hər tərəfdə 4 dənə kuba alınıbdır. İndi nə deyir? Alınmış eyni kubların sayını müəyyən edin. Əvvəlcə, bir üzünü hesablayaq. Bax, məsələn, qarşı tərəfdəki, bax, bu üzü hesablayıram. Bu üzdə neçə dənə kub oldu? Bayaq, bunu da eləmişdik də, eynidir. 4-ü 4-ə vururuq. 4-ü 4-ə vururuq. Tapırıq ki, bir üzündə 16 dənə kub var. Kubun cəmi neçə üz olur? 6 dənə üz olur da. Deməli, 16-nı vururuq 6-ya. Tapırıq ki, cəmi burada, deməli, 96 dənə kub var. Sonra nə deyir? Kubun həcmini tapın, deyir. Kubun həcmi hansı düsturu ilə hesablanır? A kubu düsturu ilə hesablanır. Yəni, tərəfin uzunluğu 4-dür də, 4-ün kubu olur. 4-ü 3 dəfə öz-özünə vurmaq deməkdir. 4-ü 3 dəfə öz-özünə vuranda 16, 16-nı da, deməli, 4-ə vururam. 16-nı da 4-ə vuranda 64. Bax belə. Deməli,
həcmi də 64-ə bərabərdir. Sonra baxaq ikinci fəaliyyət bölməsinə. Burada isə deyir ki, 9, 16, 64, 81, 343 ədədləri verilibdir. Verilmiş ədədləri sadə vurğulara ayırın. Aha. 9-u məsələn özü ayırıb. 9-un sadə vurğuları nədir? 3 vur 3 deyiləm. 9 bərabərdir 3 vur 3. Yəni bunu necə yazmaq olar? 3-ün kvadratı kimi yaza bilərik de. Çünki 3-ü 2 dəfə öz-özünə vurmaq elə 3-ün kvadratını tapmaq deməkdir. Eynidir. Aha. Sonra 16-nı. 16 bərabərdir. 16-nı sadə vurğulara ayırsam 2 vur 2 vur 2 vur 2. Belə olur da sadə vurğuları. Bu da nə deməkdir? 2 üstündə 4. Yəni 2-ni 4 dəfə öz-özünə vurmaq deməkdir. 64-ü sadə vurğulara ayırıram. 2 vur, 2 vur, 2 vur, 2 vur, 2 vur, 2. Burada nə olur? 2-ni 6 dəfə öz-özünə vurmaq deməkdir. 2-lərin sayı nə qədərdir? 6 dənə. Burada 2 dənə sayı nə qədərdir? 4 dənə. Burada 2 dənə sayı nə qədərdir? 2 dənə. Sonra 81-i 3 vur, 3 vur, 3 vur, 3. Yəni 3-ü 4 dəfə öz-özünə vurmaq deməkdir. Sonra 343-ü. 343. Bu da bərabərdir. 343-ü sadə vurğulara ayırsaq. 3-ə bölünür bu. 6-ın 3-ə bölünmür. 7-yə bölünür. Baxaq görək 343 7-yə bölünür. 7-yə bölsəm 34-ün içində deməli 4 dəfə 28 28-i çıxanda 63, 63-ün üstündə də 9 bölünür. Deməli, 49 da 7 vur 7 deməkdir də. Deməli, 343 olur 7 vur 7 vur 7. Bu da bərabərdir nəyə? 7-nin kubuna. Çünki 7-ni 3 dəfə öz-özünə vurduq. Burada da 3-ü 4 dəfə öz-özünə vurduq. Bax belə. Görsünüz, eyni ədədi neçə dəfə öz-özünə vururuqsa, onun sayını qüvvətdə yazırıq. Həmin ədədi də elə əsasda yazırıq. İndi burada nə deyir? Bax, deyir, hər bir ədədi natural üstü qüvvətin qaydasını deyir. Deyir, hər bir ədədi A-ya bərabər olan N sayı da vurğun hasilinə A ədədin N-ci natural üstü qüvvəti deyilir. Və A üstü N kimi işarə olunur. Burada A-ya qüvvətin əsası, N isə dərəcəsi və yaxud da qüvvət deyilir. Məsələn, bax, burada biz yazmışıq. 2 üstü 6. Burada 2 deməli, qüvvətin əsasıdır. Qüvvətin əsası adlanır. 6 isə dərəcəsi. Qüvvətin dərəcəsi adlanır. Dərəcəsi. Və yaxud da qüvvət. Yəni, yaxud da qüvvət adlanır. Burada nədir? Qüvvətin əsası 3-dür. Bəs qüvvətin dərəcəsi nədir? 4-dür. Burada qüvvətin əsası 7-dir, dərəcəsi 3-dür. Belə, bax, burada da yazıb. A üstü N. A ədədinin N sayda bir-birini hasilidir. Oxunuşu necədir? A üstü N kim oxunur? Və yaxud da A-nın N-ci qüvvəti deyilir. Məsələn, oxuyaq birincini. Bunu oxuyaq. 3-ün kvadratı deyirəm. 3 üstü, deməli, 3 üstü 2 deyirəm. Və yaxud da burada 2 üstü 4 deyirəm. Burada istisnalardır ki, bu kvadrat kim oxunur? Bu kub kim oxunur? Məsələn, 3-ün kvadratı, 3-ün kubu. Bunlar belə oxunur da. Kvadratla kub belə istisnada oxunuşunda. Burada amma 2-nin üstü 4 deyirəm. Və yaxud da 2-nin 4-cü qüvvəti deyirəm. Belə. Sonra, deyir, üstü 1 olan A ədədinin qüvvəti A-ya bərabərdir. Bəli, bu yaxud da bunu dedik ki, məsələn, istənilən ədədin bir üstlü qüvvəti ilə həmin ədədin özünə bərabərdir. Məsələn, 2 üstlü 1, 2-yə bərabərdir. 3 üstlü 1, 3-ə bərabərdir. 5 üstlü 1, 5-ə bərabərdir. Məsələn, 245 üstlü 1, elə 245-ə bərabərdir. Belə, sonra burada nə var? Deyir ki, qüvvətin qiymətinin hesablanması qüvvətə yüksətmə əməli adlanır. Bəli, əgər mən hansısa bir ədəd verilib, məsələn, 500, 5-in kubu verilib, tutaq ki, bunun qüvvətin
qiymətini hesablayıram. 5-in kubu nəyə bərabərdir? 125-ə. Deməli bu qüvvətə yüksəltmə əməlidir. Mənim yəni bu burada elədiyim əməlin adı qüvvətə yüksəltmə əməlidir. Daha sonra nə verib? Aha, burada bəzi misallar verib. Onları qiymətlərini tapın deyir. 3 üstü 5. Bax, həll eləyib elə burada. 3 üstü 5 nə deməkdir? 3-ün 5 dəfə bir-birinə vurulması deməkdir. 3-ü də 5 dəfə bir-birinə vuranda eləyir 243. Daha sonra, bax, burada isə kəsirdə. Əgər kəsirin bütöv şəkildə üstü verilibsə, həmən surətdəki ədədin qüvvətdəki rəqəm qədər bir-birinə vurmalıyam. Həmən məxrəcdəki. Və yaxud da elə-belə ayrı-ayrı vurub yazıb. 5-də 2 vurulsun, 5-də 2 vurulsun, 5-də 2. Yəni, belə də yaza bilərdi. Bu ifadəni yaza bilərdi. 2-nin kubu bölünsün 5-in kubu. Ayrı da bilərsiniz yəni. Bu da 2 vur, 2 vur, 2. Məxrəsə də 5 vur, 5 vur, 5. Yəni, belə də yazıla bilər. Və yaxud da elə 5-də 2-nin 3 səsi öz-özünə vurulması kimi də yazıla bilər. Yəni, nəticə eynidir. Sonra... Burada nə verib? Bir mənfi birin üstü 7. Aha, uşaqlar, gəlin mənfi ədədlərə toxunaq indi. Tutaq ki, mənfi ədədlərin qüvvətini tapmalıyıq. Məsələn, belə deyim, birinci A ilə deyim, A üstü N. Mənfi ədədin A mənfi ədəddir, sıfırdan kiçikdir. Mənfi ədədin cüt dərəcədən qüvvəti N cütdürsə, cüt dərəcədən qüvvəti müsbət ədəd alınır. Cavab, nəticəmiz müsbət olacaq. Yox, əgər A üstü N-də A mənfi ədəddirsə, N təkdirsə, yəni mənfi ədədin tək üstü qüvvəti bizə mənfi ədəd verəcək. Çünki nəyə görə? Yəni, ona görə ki, məsələn, mənfi 3-ün üstü 4-ə baxaq. Mənfi 3-ü 4 dəfə öz-özünə vururamsa, bax, bu ikisi mənfi-mənfiyə vurulur, müsbət alınır. Bu ikisində də mənfi-mənfiyə vurulur, müsbət alınır və nəticəmiz görsən müsbət eləyəcək. Amma tək dərəcədən qüvvət olanda mənfi 3 vurulsun, mənfi 3 vurulsun, mənfi 3. Bax, bu ikisi mənfi-mənfiyə vurulur, müsbət olacaq. Amma burada mənfi var axı. Müsbət də mənfiyə vurub cavabımız mənfi alınır. Yəni, bunu yadınızda saxlayın ki, mənfi ədədin cüt dərəcədən qüvvəti müsbət ədəd alınır, mənfi ədədin tək dərəcədən qüvvəti isə bizə mənfi ədəd verir. İndi burada baxın, mənfi 1-in üstü 7 veribdir. Elə? Mənfi 1-in üstü 7. Üst nədir? Təkdir. 7 nədir? Tək ədəddir də, elə? Onda cavabımız mütləq mənfi alınacaq. 1-i də 7 dəfə öz-özünə vuranda elə 1 eləyir. Nəticəmiz olur mənfi 1. 0-ın üstü 4. 0-ın üstü 4 elə 0-ı 4 dəfə öz-özünə vurmaq deməkdir də. Bu da eləyir elə 0. Yəni, burada aydındır ki, 0-ı neçə dəfə öz-özünə vursan 0 eləyəcək. Bax, mənfi ədədin cüt dərəcədən qüvvətini veribdir. Cavabımız nə eləməlidir? Mütləq müsbət eləməlidir. Və 7-ni 4 dəfə öz-özünə vuranda cavab alınıb 2401. Belə, burada nə var? Səhifə, deməli, 43-də. Deyir, qüvvətə yüksəltmə əməli 3-cü pillə əməlidir. Bəli, qüvvətə yüksəltmə əməli uşaqlar 3-cü pillə əməlidir. Biz bilirik ki, 1-ci pillə əməlləri var. Bunlar hansılardır? Toplama çıxma. 2-ci pillə əməlləri var. Bunlar, deməli, vurma bölmədir. 3-cü pillə əməli isə qüvvətə yüksəltmədir. Və ifadələrin hesablanmasında bilirik ki, ardıcılıq necədir? 1-ci mötərizə həll olunurdu. Demişdi, əvvəllər demişdi ki, 1-ci mötərizə həll olunurdu. Sonra 2-ci pillə əməlləri varsa onlar yazıldığı ardıcılığa yerinə yetirilir. Daha sonra 1-ci pillə əməli yazıldığı ardıcılığa yerinə yetirilir. İndi biz qüvvət dərsini keçirik. Qüvvət dərsi 3-cü pillə əməlidir. Və indi əgər ifadədə mötərizə varsa heç 1-ci mötərizə çərçivəsi yerinə yetiriləcək. Mötərizə yoxdursa, 1-ci, 3-cü pillə əməli, yəni qüvvətə yüksətmələr yerinə yetirilməlidir. Daha sonra 2-ci pillə əməli, yəni vurma, bölmə və ən sonda 1-ci pillə əməli, toplama, çıxma, yazıldığı ardıcılıqla yerinə yetirilir. Deməli, bax burada J veribdir. A əsası müsbət ədəd olduqda A istəyən qüvvətdə müsbətdir. Bəli, A təbii ki, müsbətdirsə, N onsuz da müsbət götürülür burada.
A müsbətdirsə, məsələn, 2-nin kubu, 5-i üstü 4. A müsbətdirsə, əsas müsbətdirsə, cavab mütləq müsbətdir. İndi bir də mənfini deyir. Bayaq biz dedik, A əsası mənfi olduqda. Əgər N cüt olarsa, A üstü N müsbət ədəd. N tək olarsa isə A üstü N mənfi ədəd olur. Çünki cüt sayda mənfi ədədlərin hasili müsbət ədəd, tək sayda mənfi ədədlərin hasili isə mənfi ədəddir. Bəli, bunu bayaqların biz qeyd elədik. Burada da yenə nümunə verib. Mənfi 3-ün üstü 4. Görsünüz, üstü cütdür. N cütdür burada. N cütdürsə cavabımız mütləq müsbətdir. N təkdirsə cavabımız mütləq mənfidir. Aha, bir də burada bəzi sinallar veribdir. Deməli, 1-in n-ci dərəcədən qüvvəti 1-dir. Bu təbiidir ki, 1-i neçə dəfə öz-özünə vursam, onsuz 1 alacaq. 0-ın da n-ci dərəcədən qüvvəti bayaq dedik 0-dır. Bəli, çünki 0-ı da neçə dəfə öz-özünə vururamsa, onsuz da 0 alıram. Burada n müsbətdir. Bu heç. N müsbət olmalıdır. Bir də biri var ki, A üstündə 0, yəni istənilən ədədin 0 üstü qüvvəti 1 verir. Burada A 0 ola bilməz. Yəni, burada əsas 0 ola bilməz. Yəni, məsələn, 2 üstü 0 da 1-dir. Bunu dərs sahanda da dedik əvvəldə. 3 üstü 0 da 1-dir. 5 üstü 0 da 1-dir. Məsələn, 1124 üstü 0 da 1-ə bərabərdir. Belə, əsasın fərqi yoxdur. Yəni, üst 0-dırsa, bu 1-ə bərabər olur. Bir də uşaqlar, bax burada mövzuda ədədin standart şəkildə göstərilməsi var. Ədədin standart şəkildə göstərilməsi. Bu nə deməkdir? Uşaqlar, ədəd standart şəkildə A vurulsun 10 üstü N kimi göstərilir. Birinci, baxaq, ədədin standart şəkildə göstərilməsi. Neyiniyib? Mərtəbə toplanı, məsələn, burada bir ədəd verib, bunu mərtəbə toplanının cəmi şəklində yazıbdır. Məsələn, biz də bir ədəd yazaq. Tutaq ki, 2550, tutaq ki, 87 olsun. Uşaqlar, burada necə olur mərtəbə toplanının cəmi şəklində yazanda? 2 vurulsun 1000, üstə gəl, 5 vurulsun 100, üstə gəl, 8 vurulsun 10, üstə gəl 7. Belə yazılır da ədədin mərtəbə toplanları şəklində yazılışında. İndi alınmış mərtəbə vahidlərini, yəni bax bunları onun qüvvəti kimi yazıram indi. 2587 bərabərdir. 2 vurulsun 10-un kubu, üstə gəl 5 vurulsun 10-un kvadratı. 10-un kvadratı 100-dür, 100 deməkdir də. 10-un kubu 1000 deməkdir də. Yəni dəyişən bir şey yoxdur. 8 vurulsun 10 üstündə 1, üstə gəl 7. Bax, bu şey, bu cür biz ədədi standart şəkildə göstərə bilərik. İndi, ədədin standart şəkildə yazılışı, ümumiyyətlə, dedik ki, A vurulsun 10 üstü N kimi göstərilir. Burada A vurulsun 10 üstü N. Burada A, uşaqlar, deməli, 1-dən böyük 1-ə bərabər də ola bilər. 10-dan kiçik olmalıdır. Yəni, məsələn, tutaq ki, bizə belə bir ədəd verir. Bu adətən yüksək rəqəmli ədədləri qısa şəkildə yazmaq üçündür. Məsələn, bizə belə bir rəqəm verilir. 5437. Tutaq ki, yanında da məsələn sıfırlar ataq. Deməli, ədədimiz nə oldu? 543700 oldu. İndi bizə deyir ki, bu ədədi standart şəkildə yaz. Bu ədədi necə standart şəkildə yaza bilərik uşaqlar? Dedik ki, bizdə A, bax, yəni bu, mütləq 1 ilə 10 arasında yerləşməlidir. Bizdə onda, bax, bu ədədi 5 tam, daha sonra ardını yazıram. 437. 2 sıfırı burada yaza da bilərsiniz, yazmaya da bilərsiniz. Yəni, yazmağın mənası yoxdur onsuz da. Deyək ki, göstərək indi hələ ki, vurulsun 10 üstündə mən neçə yazsam, bunu, bax, buna vuranda təzdən bu rəqəmi alaram. Virgülü neçə vahid sürüşdürmüşəm sola? 1, 2, 3, 4, 5 vahid sürüşdürmüşəm. Deməli, burada 10 üstündə 5 yazsam, mən təzdən bu 10-luq kəsiri 10 üstündə 5-ə vursam, gəlib bu ədədə alaram. Yəni, dəyişən heç bir şey olmaz. Amma bizim, bax, bu şəkildə yazılışımız
ədədin standart şəkildə yazılışıdır. Nəyə görə burada 5 tam yazdım? Deyərsiniz ki, məsələn, 54 tam 10.000-də 3700 vurulsun, 10 üstündə 4 yazardım da deyərsiniz. Çünki biz nə dedik? A mütləq 1 ilə 10 arasında yerləşməlidir. Axı burada A budur. 1 ilə 10 arasında yerləşmir. Bax, 54. Görürsünüz, 54-dür. 54 1 ilə 10 arasında yerləşmir axı. Amma 5 tam 100.000-də 43.700 ədədi tam hissəsi 5-dir də. Yəni 5-dən böyük 6-dan kiçik ədəddir. Yəni 1 ilə 10 arasında yerləşən bir ədəddir. Deməli, ona görə də mütləq biz burada 5 tam yazmalıyıq ki, bizim yazdığımız, bax bu yazılış ədədin standart şəkildə yazılışı olsun. İndi bax burada bizə də bir nümunə veribdir. Bax burada da izah edir. Müsbət ədədin A vurulsun 10 üstü N. N natural ədəddir. Yazılışına ədədin standart şəkildə yazılışı deyilir. Burada A 1 ilə 10 arasında olmalıdır. A-ya deməli, bunu da qeyd edək. A-ya ədədin qiymətli hissəsi N isə onun tərtibi deyilir. Yəni, uşaqlar bunu çalışmalarda, testlərdə soruşa bilər ki, məsələn, bir ədəd verər, deyər ki, bu ədədin qiymətli hissəsi neçədir və yaxud da soruşa bilər, onun tərtibi neçədir. Bax, bizdə, deməli, bax, mənim yazdığım bu ədəddə qiymətli hissə, bax, 2 sıfırın yerində deyirəm də, oxunmağın mənası yoxdur. Qiymətli hissə 5 tam 1000-də 437-dir, tərtib isə 5-ə bərabərdir. Belə, yəni soruşsalar testlərdə standart şəkildə gətirirsiniz və onun qiymətli hissəsinin neçə olduğunu və tərtibinin neçə olduğunu tapa bilərsiniz. Deməli, sonra, bax, burada bəzi ədədlər veribdir və onları standart şəkildə göstərin deyir. Gəlin, indi bir dənə bunları yazaq. Deməli, birinci ədədi özü yazıbdır. Birinci ədədi özü yazıb. Bax, 2 tam. Görsünüz, mütləq 2 tam eləyib ki, burada qiymətli hissə 1 ilə 10 arasında olsun. Yəni, bu 29 tam və yaxud da 293 tam yaza bilməz. Və yaxud da 2937 vurulsun 10 üstü 3 kimi yaza bilməz. Çünki qiymətli hissə mütləq 1 ilə 10 arasında olmalıdır. Deməli, bu da 2 tam 1000-də 937. Görürsünüz, bu sıfırları yazmayıb artıq. Amma yazmazsa, yazmağın mənası yoxdur da. Virgüldən sonra bilirsiniz, ən sondakı sıfırların yazmağın mənası yoxdur. Onu yazmasa da, amma burada mərtəbə vahidinə vuranda mütləq o sıfırları saymalısınız da. Məsələn, bu sıfırların mənası yoxdur deyə gəlib bunu da 1000-ə vura bilmərsiniz. Onda bizim ədədimiz 2937 olar. Axı 2937 verməyib bizə burada. Ona görə də mütləq mərtəbə vahidini vuranda o sıfırları sayıb vurmalısınız ki, mən neçə dənə sıfır burada yazmalıyam. Burada da görürsünüz ki, 6 dənə sıfır yazıb. Bəli, 2 tam 1937-ni al, deməli, 1 milyona vuranda gəlib, bax, bu ədəd eləyəcək. Amma bu yazılış ədədin standart şəkildə yazılışıdır. Həmçinin ikinci ədədi də veribdir. Görsünüz, 7 tam yazıbdır və 1000-ə vurub ki, dəyişən bir şey olmasın. Bu ədədi onluq kəsirir. 1000-ə vuranda gəlib yenə bizim 7364 eləyəcək. Və bunu da bu şəkildə yazıb standart şəklə gətiribdir. Daha sonra, məsələn, buna baxaq. 6253. Necə yazmalıyam? Təbii ki, 6 tam 1000-də 253 yazmalıyam. Vurulsun. Neçəyə vurmalıyam ki, dəyişən heç bir şey olmasın? 1000-ə. 1000-ə vururam. Bunu 1000-ə vuranda yenə gəlib, bax, bu ədəd alacaq. Bu da bərabərdir. 6 tam 1000-də 253 vurulsun 10 üstü 3-ə. İndi burada qiymətli hissə hansıdır soruşsalar testdə? Qiymətli hissə, bax, budur. Qiymətli hissə. Bəs bunun, bu standart şəkildə yazılışın tərtibi neçədir? Bax, tərtibi 3-dür. Bu da tərtibidir. Daha sonra bir də 64 ədədi verib. 64-ü necə yaza bilərəm? Yazıram 6 tam 10-da 4, mütləq 1 ilə 10 arasında bir ədəd yazmalıyam. 6 tam 10-da 4 vurulsun 10-a. Bu da, bax, bu ədədin standart şəkildə yazılışıdır. Burada qiymətli hissə 6 tam 10-da 4, tərtib isə 1-dir.
Bilirsiniz ki, üstə heç nə yazılmırsa bu 1 deməkdir də. Deməli, qiymətli hissə burada 6,4. Bunun ədədin tərtibi isə 1-ə bərabərdir. Gəlin uşaqlar, burada səhifə 43-də artıq çalışmalar başlayıb. Birinci çalışmanı eləyək və bu videomuzu yekunlaşdıraq. Deməli, birinci çalışmada nə deyir? Deyir, verilmiş ifadələri qüvvət şəklində göstərin. Elə mən burada yazacağım uşaqlar, təzdən vaxt itirməyək, bunları köçürməyək. Deməli, bunu qüvvət şəklində necə yazıram? A üstündə neçə? Neçə dənə A var? Neçə dəfə təkrarlanıb bu hasil? 1, 2, 3, 4, 5, 6. Deməli, bu A üstündə 6-ya bərabərdir. Sonra C bəndi, mənfi 0,5-in üstü neçə? 1, 2, 3 dəfə hasil olub da. Deməli, üstü 3 yazıram. Daha sonra burada nədir? Mənfi 5x-ın üstü neçə? 1, 2, 3, 4 dəfə bir-birinə vurulubsa, deməli, üstündə 4 yazıram. Burada x-y-ın üstü neçə? 1, 2, 3, 4, 5. 5 yazıram deməli. Uşaqlar, burada bir şeyə fikir verin ki, mən burada x-y-ın üstü 5 yaza bilmərəm. Mütləq bunu mötərzidə yazmalıyam ki, bu qüvvət həm x-a aid olsun, həm y-a. Əgər mən x, y üstü 5 yazıramsa, bu bilirsiniz nə deməkdir? X vurulsun, y vurulsun, y vurulsun, y-in təkcə, yəni y-in 5 dəfə bir-birinə vurulması deməkdir. Amma mən bunu mötərziyə alanda, üstün qüvvəti yazanda, bu qüvvət həm x-a, həm y-a aid olur. Yəni x, y-in 5 dəfə öz-özünə vurulması olur. Yəni bunu da yadda saxlayın. Və yaxud da belə yaza bilmərəm, x-in üstü 5, y. Belə də yazsam, bu x-ın 5 dəfə öz-özünə vurulması deməkdir. Y tək qalır, yəni y-i 5 dəfə öz-özünə vurmuruq. Yəni buna fikir verin ki, mötərizədə yazmalısınız, yəni bu şəkildə yazmalısınız, yoxsa ayrı şəkildə. Buna mütləq fikir verilməlidir. Daha sonra B bəndi 8-in üstü neçə? Neçə dəfə öz-özünə vurulub? Deməli, 2, 4, 6, 8, 10. Deməli, olur 8-in üstü 10. Burada 6-da 5-in üstündə neçə? Burada heç nə yoxdur. Bu yuxarıdakı xəttə düşdü bura. Aha, 6-da 5-in üstündə neçə? 1, 2, 3, 4, 5, 6. Deməli, 6-da 5-in üstündə yazıram 6. Daha sonra bu bəndi yazaq. Bax, P üstə gəl K. Fikir verin, mötərizədə yazıram. Çünki bu qüvvət həm, deməli, bu cəmə opşa aiddir. Ona görə də mütləq mötərizədə yazıram. 1, 2, 3, 4 dəfə bir-birinə vurulub, üstü 4 yazıram. Yəni, bunu belə yaza bilmərəm. P üstə gəl, K-nın üstü 4 yaza bilmərəm. Bu yazılış belə deməkdir. P üstə gəl, K vurulsun, K vurulsun, K vurulsun, K. Yəni, K-nın 4 dəfə öz-özünə vurulmağı deməkdir. Yəni, bunlara diqqət edin uşaqlar. Mötərizədə mütləq yazılmalıdır. Burada nə veribdir? Deyir, 4, 12 dəfə özünə vurulub. Deməli, yazıram, 4 üstündə 12 vurulsun. P də 25 dəfə özünə vurulub. P üstündə 25. Bax bu şəkildə. Yazdıq. Bu da, deməli, səhifə 43-də sonuncu tapşırıq idi. Uşaqlar, bu mövzuya aid hələ ki, yəni çalışmalarımız bu səhifədə bu qədər idi. Bunları işlədik. Növbəti videoda səhifə 44-də olan çalışmaların izahını verəcəm. Bu videomuzda bu qədər. Sağ olun.